Gəncədə gənc qızların Bahar 2019 kubokuna yekun vurulub. 5 idman növünə həyat edən yarışlar ümummilli lider Heydər Əliyevin anadan olmasının 96-cı il dönümü və Gəncə şəhərinin 2019-cu ilin Avropanın idman şəhəri seçilməsi münasibəti ilə təşkil edilib. Bahar kubokunun yekunlarına əsasən mükafatlandırma mərasimi keçirilib. Tədbirdə çıxış edən qızlar arasında bu cür yarışların düzənlənməsi müsbət hal kimi qiymətləndiriblər və kubok uğrunda mübarizədə Gəncədə fəaliyyət göstərən ali və orta ixtisas məktəblərinin komandaları çıxış ediblər. Tələbələr futbol, voleybol, badminton, şahmat və dama üzrə yarışlarda güclərini sınayıblar. Bahar kubokunda Gəncə Dövlət Universitetinin komandası 1-ci, regional kollec 2-ci, musiqi kolleci isə 3-cü yerə layiq görülüb. Biz badminton üzrə yarışda çempion olmuşduq, 1-ci yerə çıxdıq. Çox sevinirik ki, bu cür yarışlar keçirilir. Biz də öz zalımızda, müəllimlərimizlə, məşqçilərimizlə bir yerdə çox ciddi hazırlaşdıq bu yarışa və çempion olduq. İnşallah gələcəkdə də belə yarışlar keçirilər və biz də qatılarıq, qalib olarıq. Həmişə burada oğlanlar arasında yarışlar olurdu, müəyyən yerlər əldə edirdilər. İndi isə qızlar arasında belə bir yarışın keçirilməsi bizim üçün çox gözəl bir hadisə oldu. Yəni, qızlar arasında da yarışma keçirildi, yəni qızların nəyə malik olduğunu yəni öyrənə bildik. Mən bu yarışda həm dama kimi, həm də şahmatçı kimi iştirak elədim. Hər iki idman növü üzrə 2-ci yer əldə etdiyimə görə çox sevinirəm.